الحمد لله رب العالمين، حمدا كثيرا طيبا مباركا فيه. اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، بجي إن شاء الله الله الحفيظ اسمه كنضان شزام تمالي. الحفظ لغة ما نادا unutkanlığın əksidir. الحفظ لغة mənası unutkanlığın əksidir. Bu isim Quranda 3 yerdə zikr olunub. Quranda cəmi 3 yerdə zikr olunub. Məsələn, o ayələrdən Hud surəsi 57-ci ayə Allah təbarak və təala buyurur: "İnna rabbi ala kulli şeyin hafiz." Baxın, hafiz. Həmçə Səba 21-də buyurur Allah təbarak və təala: "Və rabbuk ala kulli şeyin hafiz." Həmçin Şura 6-da buyurur: "Vallazina ittakhadhu min dunihi awliya Allahu hafizun aleikum." "Vallazina ittakhadhu min dunihi awliya Allahu hafizun aleihim." Baxın, Allah onların üzərinə nədir? Hafiz. Və həmçinin cəm formasında 2 dəfə zikr olunub. Cəm formasında, yəni cəm siğəsində 2 dəfə zikr olunub. Məsələn, Allah Taala buyurur: "İnna nahnu nazzalna zikr وَإِنَّ لَهُ لَحَافِظُونَ." لَحَافِظُونَ, حافظون يعني جمع formasında. Enbiya 82'de buyurur: "وَيَعْمَلُونَ عَمَلًا دُونَ ذَلِكَ وَكُنَّ لَهُمْ حَافِظِينَ." وَكُنَّ لَهُمْ حَافِظِينَ. O ki qaldı bu ismin Allah haqqında mənasına. Şeyh Sa'di rahimahullah buyurur ki: "Əl-Hafiz yəni yaratdıqlarını hifz edən, icad etdiyi şeyləri elmi ilə əhatə edən, övliyalarını günaha və həlakə düşməkdən qoruyan." Fikir verin. Yəni Allah Taala, yəni Hafiz, yəni öz, yəni övliyalarını günaha və həlakə düşməkdən qoruyan və onlara qarşı lütfkar olan. Və İbn Qeyyim öz Nuniyə şeirində buyurur ki, o, yəni Allah qullarını hər bir istirabdan hifz edəndir. Yəni hər bir əziyyətdən qoruyandır. Və həmçinin Xattab İbrahim Allah buyurur ki, yerləri və göyləri qalan müddətə qədər hifz edəndir. Yəni yerlərin və göylərin qalma müddəti nə qədərdirsə, onları, yəni onlar itməyəcək. Yəni Allah Subhanahu və Taala onları hifz edir. Hafizdir. Aydındır. Və həmçinin mənalarından öz iradəsi ilə qullarını müsibətlərdən qoruyandır. Yəni onlara nə yazılıbsa o baş verir. Aydındır, onlara nə yazılıbsa o baş verir. Və həmçinin mənalarından övliyalarını günahdan və şeytanın hiləsindən qoruyandır. Övliyalarını günahdan və şeytanın hiləsindən qoruyandır. Həmçinin mənalarından qullarının əməllərini sayır. Qullarının əməllərini sayır. Yəni hamısını sayır və hesab günü heç bir əməli zay etmədən hesab edəcək Allah təbarak və təala. Və bu da sənə öyrədir ki, nə öyrədir sənə? Onu öyrədir ki, sən etdiyin əməlləri saymasan, yəni sayma, yəni oturub saymayasan əməlləri, yəni bir-bir yadda saxlamayasan. Çünki Allah təbarak və təala hafizdir, hafizun. Aydındır? Və həmçinin mənalarından hafiz, yəni gizli və batini sirləri biləndir. Gizli və batini sirləri biləndir. Yəni əl-muhid və əl-əlim mənasında. Aydındır? Və bu qıssa, yəni Allah təbarak və təala bu ismi haqqında idi. Və Allahdan istəyirəm ki, eşidənlər üçün faydalı etsin. Və sallallahu alə nəbinə Muhammed və alə alihi və sahbihi əcmain.